Hər vaxtınız xeyirli olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi təqsirləndirilən şəxs Ermənistan vətəndaşı Ruben Vardanyanın barəsində açılmış cinayət işi üzrə məhkəmə prosesi davam edir və məhkəmənin növbəti baxış iclası keçirilir. Məhkəmə prosesində hazırki mərhələdə zərər çəkənlər ifadə verirlər və prosesdə Ermənistan dövləti onu vəzifəli şəxslərinin, silahlı qüvvələrinin, qanunsuz erməni silahlı dəstələrinin Azərbaycana qarşı təcavüzkar müharibə aparmaqdan ötürü yaradılmış cinayətkar birliyə Ruben Vardanyan da qoşulduqdan sonra törədilmiş cinayət əməlləri məhkəmə prosesində araşdırılır. Ruben Vardanyan məhkəmədə ifadə verməkdən hələ ki imtina edir, susur və eyni zamanda o dövlət ittihamçılarının suallarını da cavablandırmaqdan imtina edir. Amma məhkəmə prosesində zərərçəkənlər danışırlar. Qeyd edək ki, həmin zərərçəkənlərin böyük bir hissəsi 2020-ci, 21-ci ildən sonra Ermənistan ordusunun qalıqlarının və qanunsuz erməni silahlı dəstələrinin o zamanlar Azərbaycanın hansı ki bəzi əraziləri işğal altında idi, həmin ərazilərdə Azərbaycan ordusuna qarşı, Azərbaycan mülki şəxslərinə, silahlı qüvvələrinə qarşı törədilmiş çoxsaylı cinayət əməlləri, təxribatları zamanı zərərçəkənlərdir. Və eyni zamanda zərərçəkənlərin bir hissəsi Ermənistan Azərbaycana qarşı apardığı mina terrorundan əziyyət çəkənlərdir. Hansı ki 2020-ci ildən sonra hələ ki Laçın dəhlizi Ermənistanın işğalı altında idi, həmin Laçın işğalı vasitəsilə Azərbaycan ərazilərinə çoxsaylı Ermənistandan minalar daşınmış və Azərbaycan torpaqlarına bastırılmışdı. ANAMAN əməkdaşları məhkəmə prosesində ifadə verirlər və ifadələrində bildirirlər ki, aşkarlanan minaların böyük əksəriyyəti Ermənistan istehsalıdır və həmin minaların da böyük əksəriyyəti son illər Azərbaycan ərazilərinə bastırılmış minalardır. Məhkəmə prosesi açıq keçirilir. Prosesdə Ruben Vardanyan özünün istəyinə uyğun olaraq həm o istintaq dövründə, həm də məhkəmə prosesində özünün seçdiyi vəkili ilə təmin olunub, eyni zamanda ona rus dilində tərcüməçi ayrılıb. Qeyd edək ki, Ruben Vardanyan Azərbaycan Respublikası Cinayət Məcəlləsinin çoxsaylı maddələri, o cümlədən sülh və insanlıq əleyhinə cinayətlər, müharibə cinayətləri, terrorçuluq, terrorçuluğun maliyyələşdirilməsi, muzluq və digər maddələrlə təqsirli bilinir. Məhkəmə prosesində zərər çəkənlərin də böyük bir qismi, böyük bir hissəsi zərər çəkmiş qismində məhkəmə salonunda əyləşiblər. Proses açıq keçirilir və media nümayəndələri də prosesdə iştirak edirlər və biz bugünkü iclasla bağlı xəbərlərin növbəti buraxılışında daha geniş reportajı da tamaşaçıların diqqətinə çatdıracaq deyərək sözü yenədən mərkəzə studiya ötürürük.